Aktaş Sarayı Merkezleştirilmiş Kitapxana Sisteminin 4 sayılı Şıklı Kənd Kitapxanasının müdürü Məhəmməd Vasəbinə. Bütün yüksəkliklərdən ucada dayanan bir zirvə var. Şəhidlik zirvəsi. Bu zirvəyə qalxmaq hər kəsə nəsib olmur. Yalnız müqəddəs amallar uğrunda çarpışan, qorxunun nə olduğunu bilməyən, vətən və xalq yolunda canını fəda etməkdən çəkinməyən, cəsarətli, ləyaqətli insanlar yüksələ bilər bu uca zirvəyə. Bu yüksəkliyə ucalan insanlar ölmürlər. Əksinə, ölümləri ilə əbədilik qazanırlar. Bayraqları bayraq edən üstündəki qandır. Torpaq əgər uğrunda ölən varsa, vətəndir. Tarix fərəkləyəndə şahidi olursan ki, heç bir müharibə qansız, itkisiz, şəhidsiz və itkinsiz ötüşməyib. İndi haqqında danışacağım şəhidimiz Ağdaş rayon Şıxlı kəndində doğulub boyu başa çatmış Osmanov Əyyub Azəroğludur. Osmanov Əyyub Azəroğlu 15 oktyabr 1995-ci ildə Ağdaş rayonunun Şıxlı kəndində anadan olub. 2002-ci ildə Mehman Həmidov adına Şıxlı kənd tam orta məktəbinin birinci sinifinə gedib. 2013-cü ildə həmin məktəbin 11-ci sinifini bitirmişdir. 2017-ci il yanvarın 26-sında Əyyub həqiqi hərbi xidmətə yola düşür. Qusar rayon en sayılı hərbi hissədə xidmət edir və 2018-ci ildə hərbi xidməti başa vurur. Sonra Ağdaş rayon Azərişıq Açıq Səhimdər Cəmiyyətində sürücü kimi işə başlayır. 27 sentyabrda başlanan vətən müharibəsində iştirak etmək üçün Əyyub könüllü olaraq Ağdaş rayon hərbi komissarlığa müraciət edir. Sentyabrın 29-unda vətənin müdafiəsinə yollanan Əyyub Osmanov Qubadlı şəhəri uğrunda gedən döyüşlərdə iştirak edir. Hərəkət etdikləri avtomobilin vurulması nəticəsində itkin düşən qəhrəman Əyyubdan heç bir xəbər çıxmır. Əyyubun ailəsi narahat olur və onu axtarmağa başlayırlar. Əyyubun atası prezidentə, xalqa müraciət edir. Bacısı elan verərək qardaşı haqqında məlumat paylaşır. Təsadüfən sosial şəbəkədə erməni əskər tərəfindən bir video paylaşılır. Həmin videonu Əyyubun ailəsinə göstərirlər. Əyyubun ata-anası torpağa uzanmış oğlunu tanıyır. Onlara deyilir ki, Əyyub ayağından yaralanıb. Valideynləri ümidlə gözləyirlər ki, Əyyub sağdır, gələcək. Noyabrın 3-də Əyyub komandiri Polkovnik Leytanov Qərib Baxşaliyevlə birgə gecə postları yoxlayarkən dumana düşüb yollarını azırlar. Düşmən gülləsinə tuş gəlirlər. Yaralanmış komandir düşmən əlinə keçməsin deyə son anda özünü güllə atıb şəhid olur. Əyyub komandirinin qisasını almaq üçün düşmənlərlə döyüşməyə başlayır. Ayağından yaralanmasına baxmayaraq Əyyub sona qədər döyüşür. Ürəyindən yaralanıb əbədiyyətə qovuşur. Noyabrın 4-də axtarılan Əyyubun 3-4 gündən sonra şəhid xəbəri gəlir. Onun nəşi ermənilər tərəfindən götürülmüşdü. Dekabrın 16-sında Əyyubun nəşi dəyişdirilərək vətənə gətirilir. Dekabrın 17-sində uzun sürən axtarışdan sonra nəhayət əskər Osmanov Əyyub Azəroğlu Şıxlı kənd qəbirstanlığında torpağa tapşırılır. Şəhid Osmanov Əyyubun xatirəsini əbədiləşdirmək üçün Şıxlı kəndində onun adına ehsan bulaq tikilib və 22 mart 2021-ci ildə həmin bulağın açılışı oldu. Şəhidlərin davamçıları varsa, arzuları həyata keçirsə, xatirələri hər yerdə anılırsa, deməli, onlar ölməyiblər, sıralarımızda yaşayırlar. Allah rəhmət eləsin, ruhun şad olsun.